Salam değerli izleyiciler, ARB Xəbərin əsas buraxılışını izləyirsiniz, studiyada Aysel Rzaxanlıdır. Prezident İlham Əliyev Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Dövlət Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi haqqında əsasnaməni imzalayıb. Əsasnamədə göstərilib ki, Baş İdarə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının əhatə etdiyi şəhər və rayonların inzibati ərazisində tikinti obyektlərinin tikintisinə və istismarına icazə verən və bu qəbildən olan digər prosedurları həyata keçirən statusu mərkəzi icra hakimiyyəti orqanlarının yanında olan dövlət agentliklərinin və dövlət xidmətlərinin statusuna bərabər sayılan komitənin strukturuna daxil olan qurumdur. Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi haqqında əsasnamədə qeyd olunub ki, Baş İdarənin ofisi Bərdə şəhərində yerləşəcək. Ermənistan Silahlı Qüvvələri bu gecədə ateşkəsi pozub, ötən gün axşam saatlarından başlayaraq gecə saat 1-ə qədər Gədəbəy Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan ateşə tutub. Ordumuzun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Rəsmi İrəvanın Azərbaycanı 10 noyabr üç tərəfli bəyanatı pozmaqda ittiham edən açıqlaması Ermənistanın bu sənədin müddəalarına tam riayət etmək öhdəliklərindən boyun qaçırmağa yönəlmiş növbəti uğursuz cəhdidir. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirliyinin bəyanatını şərh edərkən bildirib. Qeyd edib ki, üç tərəfli bəyanatın əsas müddəalarını cəfəng şəkildə şərh etmək cəhdləri erməni tərəfinin bu ölkənin sənədin mahiyyətini tam dərk etmədiyi və ya əvvəldən onun tələblərinə tam riayət etmək niyyətində olmadığını göstərir. Belə bir davranış bu ölkənin destruktiv mövqeyinin növbəti bariz nümunəsidir. Azərbaycanı üç tərəfli bəyanatın şərtlərini pozmaqda ittiham edən ölkənin baş naziri Nikol Paşinyandan isə danışıqları bərpa etməyə hazırıq açıqlaması gəlib. Adama hərdən elə gəlir ki, bu ölkədə dövlət qurumu anlayışı yoxdur. Xarici İşlər Nazirliyi bir açıqlama verir, silahlı qüvvələri sərhəddə gərginliyi artırır, baş nazir isə danışıqları bərpa etməkdən danışır. Xatırlayırsınızsa, bir müddət əvvəl də belə bir açıqlama gəlmişdi Nikoldan. Bəs erməni baş nazirinin bu fikri niyə davranışı ilə ziddiyyət təşkil edir? Əməkdaşımız Faiq Abbasquliyev bu sualın cavabını tapmağa çalışıb izləyək. Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə ölkəsinin Azərbaycanla danışıqları bərpa etməyə hazır olduğunu bildirib. Paşinyandan belə bir açıqlama Ermənistan silahlı qüvvələrinin Azərbaycanla sərhəddə demək olar ki, hər gün gərginliyi artırdığı bir vaxta gəlir. Belə olan halda erməni baş nazirin fikirləri ilə davranışları arasındakı ziddiyyətin nəyə hesablandığı sual yaradır. Paşinyanın Azərbaycanla danışıqlar aparmağa hazırlıq fikrinin səsləndirməsi növbəti dəfə onu göstərir ki, Paşinyan hansı addımları atacağı ilə bağlı özü belə aydın təsəvvürlərə malik deyil. Çünki Azərbaycanın və birgə bəyanatın imzalanmasında birbaşa vasitəçiliyi həyata keçirən Rusiyanın aşkar mövqeyi mövcuddur. Bu mövqədə ondan ibarətdir ki, birgə bəyanatın şərtlərinə mütləq şəkildə əməl olunmalıdır. Ermənilər bilirsiniz, bu illər ərzində o qədər iftira, yalan söyləyiblər ki, onlara inanmaq mümkün deyil. Onlar bir söz deyirlər, başqa cür hərəkət edirlər. Bunun üçün də onlar konkret təklif verməlidirlər, harada, nə vaxt görüşmək istəyirlər. Amma burada bir əmma var ki, Paşinyan konkret təklif verməyə tələsmir. Onları ATƏT-in Minsk qrupundan gözləyir. O Minsk qrupundan ki, 30 illik münaqişə tarixində daha çox fəaliyyətsizliyi ilə diqqət çəkdi. Bu da bir daha onu göstərir ki, Paşinyan münaqişənin mövcudluğu təəssüratını yaratmağa çalışır və kənar siyasi dairələrin istəklərinə uyğun olaraq onların burada təmsil olunma imkanlarının genişləndirilməsi istiqamətində addımlar atacağını bəyan etmiş olur. Təbii ki, bu addımlar da gərginliyin artırılmasından ibarət ola bilər. Əslində, Azərbaycan Ermənistanın yaratdığı gərginliyi iki ölkənin sərhəddində hər gün hiss edir. Bu gərginliyin isə nə tərəflərə, nə də ki, bölgəyə xeyri var. Azərbaycan hər zaman bildirib ki, biz sülh danışıqlarına hazırıq, biz danışıqlara başlamaq istəyirik.
Biz deyirik ki, Ermənistanın sülh sazişi imzalansın, yollar açılsın, kommunikasiya xətləri açılsın, bölgə xalqları gedib gəlsinlər, əməkdaşlıq eləsinlər, dostluq eləsinlər, bircə yaşasınlar, sülh əmin-amanlıq bölgədə təmin olunsun. Təbii ki, sülh bir tərəfli olmur. Azərbaycan qədər Ermənistan da sülhə hazır olduğunu yalnız sözdə yox, əməldə də təsdiqləməlidir. Bunun üçünsə rəsmi Yerevan xarici dairələrin təsirindən qurtulmalı, imzaladığı bəyanatın şərtlərinə uyğun hərəkət etməlidir ki, bir daha itirməsin. Prezident İlham Əliyev görkəmli Qazaq şairi və ictimai xadim Olcaz Süleymanovu qəbul edib. Türk dünyası ölkələrinin birliyi, türk dilli ölkələr arasında həmrəyliyin Tokyo yay olimpiadasında Azərbaycanı təmsil edən güləşçilər Bakıya qayıdıb. Onlarla yanaşı Gündoğan ölkədəki son nümayəndə heyətimiz də vətənə dönüb. Hər kəsə salam. Bütün Azərbaycanına təşəkkür edirəm. Mən həmişə çalışıram ki, sizin fəxriniz olun. Sağ olun. Bu sözləri 32-ci yay olimpiya oyunlarında gümüş medal qazanan karateçimiz İrina Zaretska jurnalistlərə öz təəssüratını bölüşən zaman dilə gətirdi. Olimpiya komandamızın digər gümüş medalçısı Hacı Əliyev isə final görüşündə hakim qərəzinin olduğunu söylədi. Sərbəst güləşçimiz eyni zamanda 2024-cü ildə Parisdə keçiriləcək yay olimpiya oyunlarında iştirakının sual altında olduğunu vurguladı. Sözsüz ki, qızıl medala gördüyünüz kimi çox az bir vaxt qalmışdı, çox az saniyə qalmışdı, amma şükürlər olsun ki, nə bilim, yəni medalsız qalmadım. Bir sonra hakim qərəzi əlbəttə orada vardı. İndi burada tam açıq-açıq, yəni onun belə dərin-dərin izah eləmək çətin məsələdir. Əlbəttə, yəni hamı gördü ki, orada haqsızlıqlar oldu. Yəni, hələ dəqiq bilmirəm. İnşallah bir qədər istirahat etmək lazımdır. İstirahatdan sonra buna tam dəqiq qərar verəcəm inşallah. Tokyo Olimpiadasının bürünc medalını qazanan Yunan-Roma güləşçimiz Rafiq Hüseynov isə bizimlə söhbətində Ermənistanlı Karapet Çalyanı məğlub etdiyinə görə hər qarşılaşmasının onun üçün xüsusi maraq doğurduğunu vurguladı. Bundan sonra bir olimpiyada güləşmək fikrindəyəm. Yaşım da elə çoxdur, elə 33 yaşım vardı. Elə idman üçün əgər həvəsim vardısa, əgər qalib gələ bilirsənsə, davam etmək şərtdir. 4 görüş keçdim, 4-ü də mənim üçün ağır idi. Hər birinə xüsusi hazırlaşmam var idi. Hər bir rəqibi xüsusi izləmişdik. Və mənim üçün demək olar ki, bütün görüşlər də hamısı belə deyək, prinsipial idi. Bura mənim bir prinsiplə yanaşmışdım bu gün olimpiya oyunlarına medal almaq və mən də bunu əldə etdim. Tokyoda 50 medala çatmayan sabiq olimpiya çempionumuz sərbəst güləşçi Şərif Şərifov da Bakıya qayıdıb. Şərif bu dəfəki zirvə yarışında mükafatçılar arasına düşə bilməməsinə aydınlıq gətirdi. Üçüncü yer uğrunda Kubalı ilə döyüşürdüm. Təcrübəli idmançı idi. Sanki döyüşü udurdum. Qarşılaşmaya nəzarət edirdim. Amma bir an oldu ki, çiynimdən zədə aldım. Sonra əlimi belə qaldıra bilmirdim. Bürünc medaldan hardasa 30 saniyə ayırdı məni. İstəyirdim heç olmasa bürünc medal qazanım. Qalib gəlmək istəyirdim, amma görünür belə qismət imiş. Mən onun ayaqlarından tutdum, o da məni özünə tərəf çəkdi. Həmin anda xırçıltı eşitdim. Sonra nə çiynimi, nə də əllərimi tərpədə bilirdim. Hardasa 30 saniyə qalırdı. Hesab 3-2 mənim xeyrimə olanda o məni xalçadan kənara atdı və 3-3 hesabı ilə qalib gəldi. Son balı o qazandı. Mən də bürünc medalı əldən buraxdım. 4 illiyin daha bir yarışı arxada qaldı. Tokyo Olimpiadasına 44 idmançı ilə qatılan komandamızın bu yarışdan qazancı cəmi 7 medal oldu ki, onlardan da 3-ü güləşçilərimizin payına düşür. Paytaxtda mərkəzi rayonun yaradılacağı ilə bağlı məlumatlar var. Bir neçə rayonu birləşdirəcək, mərkəz halına gətirəcək. Bu layihə hansı zərurətdən gerçəkləşdiriləcək və burada nələr yer alacaq? Bu rayonun digərlərindən fərqi nə olacaq? Əsas sual doğuran məqamlar bunlardır. Əməkdaşlarımız elə bu suallara cavab axtarmağa çalışıblar. Tapa biliblərmi? Bunu sıradakı sujetimizdən biləcəyik.
Paytaxtın mərkəzində abidələrin mühafizəsi məqsədilə yeni rayonun yaradılması təklif edilir. Hansı ki bu bir neçə rayonu birləşdirməklə mərkəz halına gələcək, xüsusi qorunan ərazi olacaq və burada memarlıq üsullarına tutmuş bir sıra normativ məsələlərə qədər xüsusi diqqət yetiriləcək. Yaradılması təklif edilən rayonun üstünlüyü də budur. Xüsusi mühafizə edilən ərazi olaraq planlaşdırılması. Daha doğrusu mərkəzi rayonda paytaxtın Səbail, Yasamal, Nəsimi və Nərimanov rayonlarının bəzi hissələrini əhatə etməklə 425 hektar xüsusi mühafizə ərazisi yer alacaq. Ərazinin xüsusiliyi həm də ondadır ki, əvvəldə də vurguladığımız kimi memarlıq üslubu diqqət mərkəzində olacaq və burada istənilən tikinti aparıla bilməyəcək. Gələcəkdə memar, rəssam, heykəltaraş, tarixçi və arxeoloqlardan ibarət olmaqla rayonun ictimai şurasının yaradılması da təkliflər arasındadır. Yəni ictimai şura ərazidə aparılacaq tikinti işləri və bir sıra normativ məsələlərə nəzarət mexanizmini həyata keçirəcək. Mərkəzi rayonda hərəkət yolları bir qədər məhdudlaşdırıla ərazidə faytonlar da fəaliyyət göstərə bilər. Təbii ki, faytonlar burada əsas nəqliyyat vasitəsi olmayacaq. Onların fəaliyyəti məhz turistləri cəlb etmək üçün nəzərdə tutulub. Təbii bütün bunlar verilən təkliflərin ictimaiyyətə təqdim edilən hissələrdir. Digər tərəfdən layihəyə memarların yanaşması da fərqlidir. Biz BM indiki ərazi bölməsi memarlıq abidələrin qorunmasına bəyən mane törədir. Hesab edirəm ki, memarlıq abidələri hamısına eyni münasibət, eyni qayğı göstərilməlidir. O mərkəzi rayona düşdü, mərkəzi rayona düşmədi. Məsələn, bizdə belə bir siyahı var və orada memarlıq abidələri öz əhəmiyyətinə görə bölünüblər. Məsələn, dünya əhəmiyyətli, hökumət əhəmiyyətli və yerli əhəmiyyətli. Mən hesab edirəm, bu düzgün deyil. Nəyə görə? Bizim üçün hər bir memarlıq abidəsi vacib deyil. Tarixi memarlıq abidələrinin olması təbii olaraq harda olmasından asılı olmayaraq tarixi memarlıq abidəsi qalır və qalacaq, təmir olunacaq. Lakin yeni növ tikililərin təbii olaraq sürətlə inkişafı bir-birinə mane olmayacaqmış. Ona görə də bu yeni inzibati rayonun ərazisində olan tarixi memarlıq abidələri, klassik memarlıq şəhərcikləri qalmağı ilə yanaşı ətrafında olan müasir tikililər üçün ciddi şəkildə toxunulmazlıq yasağı qoyulmalıdır. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin rəsmi saytında Bakının baş planı adlı xüsusi bölmədə isə deyilir ki, paytaxtda əsas, alt və regional mərkəzlərin yaradılması nəzərdə tutulur. Əsas mərkəzin tərkibində xüsusi mühafizə ərazisinin ayrılması təklif edilir. Məqsəd şəhərin mərkəzində yerləşən memarlıq və tarixi abidələrin qorunması, tarixi yerlərdə aparılacaq tikinti işlərinə xüsusi yanaşmanın tətbiq edilməsidir. Növbəti video materialımız 500 min nəfər əhalisi olan Sumqayıtla bağlı olacaq. Son vaxtlar bu şəhərin sakinlərini narahat edən bir məsələ var. Bu səbəbdən insanlar axşam saatlarında uşaqlarını havaya çıxara bilmirlər. Bu azmış kimi hələ qapı pəncərələrini bərk-bərk bağlayırlar ki, çöldən gələn qoxu və tüstü evə daxil olmasın. Bəli, bu gözəl şəhərin hər günü təsəvvür etdiyimiz kimi keçir. Bəs görəsən, havadakı dözülməz qoxunun yaranmasına səbəb nədir? Axı, bu zamana qədər bu tüstü və kəskin qoxunun qarşısını niyə alınmayıb? Əməkdaşlarımız həmin sözü gedən ərazidə çəkiliş aparmağa çalışıblar, hətta Vüsal və Cavad məsələni araşdırmağa çalışarkən həmin vaxt havanı bürüyən tüstü və kəskin qoxu onları da çətin vəziyyətə salıb. Gəlin, sujeti izləyək. Buran iyi xoş deyil. İyinin xoş olmamasının, balaca körpələri biz çölə çıxarda bilmirik. Sakinlərin uşaqlarını küçəyə çıxara bilməməsinin, həqiqətən də demə, dözülməz bir idi ha. Havadakı dözülməz qoxunun bir səbəbi var. Sumqayıtın çıxışında yerləşən zibil poligonu. Sumqayıt şəhərini hər gün tüstüyə bürüyən, yeni Sumqayıt yaşayış massivi və Hacı İnaldın Tağıyev qəsəbəsində yaşayan sakinlərin qapı pəncərələrini bağlamağa vadir eləyən kəskin qoxunun gəldiyi yer bax burada. Bura Sumqayıt poligonudur. Təxminən ərazidə 5 dəqiqəyə yaxın çəkiliş aparmağa çalışdıq, amma iyi qoxudan dayana bilmirik. Vəziyyət çox acınacaqlıdır. Ərazinin vəziyyəti isə göz qabağındadır. Zibilli poligonu olmasına baxmayaraq ərazidə zibilləri qablaşdıran və ya tullantıları bir yerə toplayan nə texnika gördük, nə də avadanlıq. Ərazidə sadəcə 3 şəxs gözümüzə dəydi. Onlardan biri ərazidə donu saxladığını deyir, digər ikisi isə poligon zibillə dolduğu vaxt tullantıları yandırmaqla məşğul olduğunu. Məsələni araşdırmaq üçün üst tutduq əraziyə cavabdeh olan Sumqayıt Şəhər Təmizlik Departamentinə. Elə qapıdaca rəhbərliyin yerində olmadığını və poligonla bağlı hansısa tədbir keçirdiklərini dedilər.
Növbəti yüz tutduğumuz ünvan isə şəhər icra hakimiyyəti oldu. Bu məsələ ilə bağlı dəfələrlə müraciət edilən qurumdan biz də cavab ala bilmədik. Problemlə bağlı mövqeyini öyrənə bildiyimiz yeganə qurum Ekologiya və Təbii Sərvətlər Nazirliyi oldu. Dəfələrlə həmin ərazidə məişət tullantılarının düzgün qablaşdırılmaması, idarə olunmaması səbəbindən özündən yanma halları aşkar edilmişdir. Ümumiyyətlə, bu il ərzində dəfələrlə 5 dəfə akt, 2 dəfə protokol bağlanmış. İyul ayının sonunda o əraziyə cavabdeh vəzifəli şəxs 4800 manat məbləğində cərimə edilmişdir. Lakin ciddi dəyişiklik olmayıb. Bununla bağlı bir daha bildiririk ki, tərəfimizdən cərimələr olunur, müşahidələr aparılır, xəbərdarlıq edilir. Lakin bu, təbii ki, problemin həllini mümkün etmir. Görünür, 500 min nəfərlik əhalisi olan Sumqayıtın havası nə poligona nəzarət edən hansısa sahibkarı, nə də şəhər rəhbərliyini narahat edir. Əks halda, bu gözəl şəhərin hər gününü tüstüyə bürüyən vəziyyətə çoxdan çarə tapılardı. Vüsal Olayev, Cavad Qədirov, ARB Xəbər. Bəli, davam edirik. Koronavirusla bağlı bugün də statistika ürək açan deyil, virusa 2674 nəfər yoluxub. 576 nəfər sağalıb. Ölüm sayında da artım var, 14 nəfər. Əslində, yoluxma və ölüm sayının bu qədər artması təəccüblüdür. Çünki gün ərzində vaksin olunanların sayı az deyil. Təkcə, bugün 64280 nəfər vaksinasiya olunub və bununla da ölkədə vurulan vaksinlərin ümumi sayı 5.607.591-ə çatıb. Gürcüstanda yoluxma sayında kəskin artım qaydaların sərtləşdirilməsinə səbəb olub. Ölkədə avqustun 14-dən sentyabrın 4-ünə qədər ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. Bununla bağlı qurumlararası qərargahın iclasında qərar qəbul edilib. Eyni zamanda festival, konsert və idman yarışlarının keçirilməsi qadağan olunacaq. Uşaq əyləncə mərkəzlərinin fəaliyyətinə də icazə verilməyəcək. Restoran və kafelər isə axşam saat 11-ə qədər işləyə biləcək. Bundan əlavə dövlət və özəl sektora əməkdaşlarını distant iş qaydasına keçirmək tövsiyə edilib. Xatırladaq ki, avqustun 10-undan Gürcüstanda açıq havada maskadan istifadə məcburi olub. Digər xəbərlərə nəzər salaq, Egey dənizində Böyük Britaniyaya məxsus gəmi batıb, hadisə Milos adası yaxınlığında baş verib. Məlumata görə gəminin göyərtəsində 18 nəfər olub. Hadisə yerinə Yunanıstan Hərbi Dəniz Qüvvələrinin Sahil Mühafizə Xidmətinin 3 patrol kateri göndərilib. Qəza yerində axtarış aparılır. Qəribədir, Türkiyə bir tərəfdən yanğınla mübarizə aparır, eyni vaxtda digər tərəfdən sellə üz-üzə qalıb. Ölkənin Kastamonu vilayətində sel fəlakətində ölənlərin sayı 11-ə çatıb. İtkin düşən bir nəfərin isə axtarışları davam edir. Qeyd edək ki, 7-11 avqustda güclü yağışlar Türkiyənin şimalında yerləşən vilayətlərdə, xüsusilə Bartın, Sinop, Kastamonuda sel, daşqın, dağıntılara və itkilərə səbəb olub. Türkiyənin Kənd Təsərrüfatı Naziri Bekir Pakdemirli meşə yanğınları ilə bağlı son vəziyyəti açıqlayıb. Nazir 15 gündür davam edən yanğınların son həlqəsi olan Muğla Köyceyizdəki meşə yanğınlarının da nəzarətə alındığını deyib. Bununla da böyük yanğınların hamısını söndürülüb və qeyd edək ki, iyulun 28-dən başlayan yanğınlar 46 vilayətə ziyan vurub. Faciəvi hadisə nəticəsində 8 nəfər vəfat edib. Çoxlu sayda flora faunaya ziyan dəyib. Minlərlə insan evindən didərgin düşüb. Davam edirik. Dünən Qəbələdə başlayan yanğın bugün 3 istiqamətdə Abxır, Solqucar, Damlıq kəndlərinin dağlıq ərazisindəki meşə sahəsində davam edib. Yanğının söndürülməsinə Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, bir helikopter və yerli kənd cəmaatı cəlb olunub. Tovuzun Yanıqlı kəndi yaxınlığında mürəkkəb relifli dağlıq ərazidə də yanğın olub. Hadisə yerinə yanğına mühafizə bölmələri cəlb olunub. İlkin məlumata əsasən təqribən 2 hektar sahədə kol-kos yanıb. Yanğın söndürülüb, yaxınlıqdakı meşə zolağı yanğından mühafizə olunub.
Bugün Cəlləbadda da yangın baş verib. Rayon ərazisində yerləşən meşələrin Şatırlı, Ağbulaq və Ağdaş kəndləri yaxınlığında hissələr yanıb. Amma hadisənin qarşısını almaq mümkün olub. Hər üç yangının ötən gün ildırım vurmadan baş verdiyi bildirilir. Son günlər Azərbaycanda həm meşə, həm də şəhərdəki yaşıllıq sahələrində yanğın hadisələri baş verir. Bu yanğınların da böyük bir qismi insanların səhlənkarlığı, ehtiyatsızlığından irəli gəlir. Bunu Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəsmisi Hikmət Əlizadə bildirib. Onun sözlərinə görə Qəbələ və Oğuz rayonlarının meşə ərazilərində, eləcə də Bakı şəhərinin bir neçə ərazisindəki yanğınlar zamanı yaşıllığa təxminən 40 min manat məbləğində ziyan dəyib. Müşahidələr və araşdırmalar göstərir ki, şəhərdə yaşıllıq ərazilərində baş verən yanğınların bir qisminin səbəbi kommunal təsərrüfat işçilərinin təmizlik aparan zaman qurumuş otları, yarpaqları bir yerə toplayaraq od vurmasıdır. İkinci əsas fakt isə söndürülməmiş siqaret kötüklərinin yaşıllıq ərazilərinə atılmasıdır. Bu faktlar ciddi məsuliyyət yaradır və bununla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırılır. Araşdırmalar aparılır deyə Hikmət Əlizadə qeyd edib. Baş prokurorluq qadınlara qarşı zorakılıq halları ilə bağlı müraciət edib. Qadınlara qarşı psixi və fiziki zorakılıq sağlam cəmiyyət üçün ciddi təhdid olaraq qalır. Təəssüflər olsun ki, təkcə bu ilin birinci yarım il ərzində 33 qadın qəsdən adam öldürmə cinayətinin qurbanı olub. Qadınlara qarşı zorakılıqla mübarizədə ən böyük maniyyə susmaqdır. Susaraq cinayətə ortaq olma. Qadına qarşı zorakılıq halları ilə üzləşdikdə dərhal Baş Prokurorluğun 961 çağrı mərkəzinə müraciət et deyə paylaşımda bildirilir. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyatlar davam etdirilir. Bu dəfə Tovuz və Ağdamda keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində müxtəlif növ narkotik vasitələrin alveri ilə məşğul olan şəxslər aşkar edilib. Ağdamda çətənə bitkisinin kultivasiyası ilə məşğul olan ata və oğlu saxlanılıb. Ağdam rayon polis şöbəsinin əməkdaşları Baharlı kənd sakini Hadı Xəlilov və oğlu Gündüz Xəlilovun yaşadıqları fərdi yaşayış evinə baxış keçirən zaman çox sayda çətənə kolu və qurudulmuş marixuan aşkar ediblər. Saxlanılan ata ilə oğul törətdikləri əməli itiraf edib. Məhləmdə əhmişdim bir satıq. 94 dənə bir kol idi, bir də qıraqdım. Qurudulmuş da var idi. Oğlumun bu əməlindən sonradan xəbərim oldu. Polisə də xəbər vermədiyimə görə peşmanım. İndi peşmançılıq hissi keçirir. Tovuzda isə qanunsuz olaraq narkotik vasitə satmaqda və saxlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində rayon sakini əvvəllər də məhkum olmuş Samir İbrahimov saxlanılıb. Onun yaşadığı evdən metamfetamin və qurudulmuş marixuan aşkar edilərək götürülüb. Xalam oğlu rəhmətə gedəndən sonra o narkotik çəkən idi. Elə onun evində qalmışdı, onları götürdüm, 4 dənə kibrit qutusuydu. Çətirdim, buyurdum evə. İşte sonra da polislər ədə çəkmək üçün, istifadə eləmək üçün. Tovuz polisi patı satmaqda şübhəli bilinən rayon sakini Nizami Məmmədovu da saxlayıb. Onun üzərinə baxış keçirilən zaman satış məqsədi ilə əldə edib saxladığı narkotik maddə olan metamfetamin aşkar edilərək götürülüb. Narkotik istifadəçiyəm polisdə saxladı, üstündə patı var. Hər üç fakt ətrafında araşdırmalar davam etdirilir. Türkiyənin paytaxtı Ankara şəhərində Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatlarının iştirakı ilə Qafqaz Qartalı 2021 təlimləri keçirilib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin Twitter səhifəsində məlumat paylaşılıb. Təlimlərin ölkələr arasında dostluq əməkdaşlığının inkişafı və təcrübə paylaşımı məqsədi ilə keçirildiyi vurğulanıb. Azərbaycan-İsrail Beynəlxalq Assosiasiyasının nümayəndə heyəti ölkəmizdə səfərdədir. Səfər çərçivəsində qurumun sədri Lev Spivakın başçılıq etdiyi Yahudi əsilli jurnalistlər Ermənistan Silahlı Qüvvələrinin Gəncədə terror aktı törətdikləri ərazilərə və azad olunmuş torpaqlara baş çəkiblər. Qonaqların daha sonra Ağdama səfəri planlaşdırılır. Şəhərdə
İki gündür ki Azərbaycanın işğaldan azad olunmuş torpaqlarına səfər edirik. Bu xaos və dəhşət dolu mənzərə arasında biz ilk düzəltiləri gördük. Yollar çəkilir, evlər tikilir, artıq elektrik stansiyası hazır vəziyyətə gətirilib. Demək olar ki, həmin ərazilərdə dirçəliş dövrü başlayır. Müharibənin digər izlərinin isə cəbhə xəttindən bir neçə kilometr aralıqda yerləşən şəhərlərdə olması isə yalnız təəssüf hissi doğurur. İnanırıq ki, Azərbaycan işğaldan azad olan torpaqlarda müharibənin dəhşətli izlərini silməyi bacaracaq. Şəhid ailələri və müharibə əlillərinin mənzil növbəsinə qeydiyyat prosesi artıq elektronlaşdırılıb. Bu məqsədlə həmin kateqoriyadan olan şəxslər barədə məlumatların rayon icra hakimiyyətlərinin Sosial Xidmətlər Agentliyinə elektron formada təqdim edilməsi üçün yeni xidməti istifadəyə verilib. Növbəti mərhələdə xidmət üzərindən mənzillə təmin edilən imtiyazlı şəxslər barədə də məlumatlar daxil ediləcək. Bu sistem Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, Daxili İşlər Nazirliyinin və Ədliyyə Nazirliyinin mərkəzləşdirilmiş informasiya bazasına inteqrasiya olunduğundan artıq bir neçə sənədin imtiyazlı şəxslər tərəfindən fiziki olaraq təqdim olunmasına da ehtiyac qalmayacaqdır. Digər sənədlər isə icra hakimiyyəti əməkdaşları tərəfindən skan edilərək şəxsin məlumat bazasına yerləşdiriləcəkdir. Bütün bu məlumatların dolğunluğunu, düzgünlüyü, tamlığını yəni əmin olduqdan sonra icra hakimiyyəti əməkdaşı tərəfindən məlumatlar təsdiqlənəcək və təsdiq olunduğu andan bütün bu məlumatlar Sosial Xidmətlər Agentliyinə ötürüləcəkdir. Ağıllı kəndin sakinlərinin 28 ildən sonra öz dədə-baba yurduna qayıdacağı günə çox az vaxt qaldı. Zənginanın 1-ci, 2-ci, 3-cü ağıllı kəndlərini əhatə edən 1-ci ağıllı kənd layihəsində işlər sürətlə davam edir. Ağıllı kənd layihəsi çərçivəsində ağıllı kəndlərinin ərazisində ilk olaraq 200 fərdi evin tikintisi nəzərdə tutulub. Artıq bu evlərin 60-nın bünövrəsi hazırdır. Bəzi 1 və 2 mərtəbəli evlərin isə təmir işlərinə başlanılıb. Bundan başqa bir sıra sosial obyektlərin, kənd üzrə inzibati binaların, o cümlədən xəstəxana, məktəb və icra nümayəndəliyinin binasının da təməli qoyulub. Dövlət tərəfindən belə bir unikal bir layihədir. Burada hər bir şərait var, insanların yaşamasının hər bir şərait var. 2 otaqlı, 3 otaqlı, 4 otaqlı, 2 mərtəbəli. Bunlar da yəqin ailə tərkibinə görə evlər paylanında bölünəcəkdir, ailə tərkibinə görə veriləcəkdir bu evlər. Hələsiyirəm, qarxıram, istəyirəm, hamı öz evinə işinə gəlsin. Ona görə hər bir dəqiqə başlayırıq işləməyə, səhər tez, axşam gec, işimizi veririk. Çalışa-çalışa tez gəlsinlər. Öz yerlərini 30 il gözləyirlər. Kənddə bizim deməyimiz olmağı bizim üçün böyük şərəfdir, böyük xoşbəxtlikdir. İşğaldan azad olmuş torpaqlarımızda biz zəhmət çəkmək, əziyyət çəkmək bizim üçün də xoşdur. Ağıllı kənd layihəsi çərçivəsində bütün yaşayış evləri, sosial obyektlər, inzibati və ictimai iaşə binaları, kənd təsərrüfatı məhsullarının emalı və istehsalı prosesi alternativ enerji mənbələri ilə təmin ediləcək. Sistem müasir texnologiyalar əsasında qurulmuş bağ, tarla və fermaları özündə birləşdirəcək. Ümumilikdə isə Zəngilanın coğrafi mövqeyinə uyğun olaraq dünyada mövcud olan ən son texnologiyalar ağıllı kənddə tətbiq olunacaq. Layihənin növbəti ilin əvvəllərində başa çatacağı planlaşdırılır. Qubalı iki məzun 27-28 iyul tarixlərində keçirilən qəbul imtihanlarında maksimum nəticə göstəriblər. Əfqan Vəliyev adına Rostov kənd tam orta məktəbi məzunu Rəvan Sultanov 4-cü ixtisas qrupu üzrə, Rövşən Mütəllimov adına Bağbanlı kənd tam orta məktəbi məzunu Anar Mustafayev isə 1-ci ixtisas qrupu üzrə maksimum bal toplayıb. Buraxılış və qəbul imtihanlarının cəminə görə isə Anar 682, Rəvan 680 bal toplayıb. Elə bu göstəricilər də rayon üzrə ən yüksək nəticədir. Davam edirik. Sumqayıt Rehabilitasiya Mərkəzində fiziki məhdudiyyətli şəxslərin əl işlərinin sərgisi təşkil olunub. Əməkdaşlarımız həmin sərgidə iştirak ediblər. Əl işləri və onların hazırlanma prosesi ilə yaxından tanış olublar. İzləyək. Müzik
dəsmaldan hazırlanan güldanlar, toxunma oyuncaqlar, müxtəlif formalı təbii sabunlar. Bunlar hamısı əlilliyi olan şəxslərin göz nuru ilə ərsəyə gətirdikləri sənət nümunələridir. Bu güldanı biz hazır oradan hazırlayırıq bunları və burada gətiririk bunları. Biz bunu burada rəngləyirik. Gülqabı, güldan formasında çıxardırıq da. Burada qardaşımız demək sabunu doğruyur və tökür qabın içinə. Qabın içindən burada ətirlərimiz var və rənglərimiz var. Bəzi yəni istəsəz qırmızı rəng, istəsəz cürbəcür rənglərə biz bunu yəni əldə edə bilərik. Mən yəni ki, heç bunu bacarmadığım həqiqətən, yəni mənə çox çətin gəlirdi bu iş ki, necə olar? Biz bura gəldik xəstəxanaya müalicəyə, gəldik, gördük ki, burada əl işləri var. Həqiqətən çox həvəsləndik. Biz də başladıq bu işlə məşğul olmağa. Bunlar gipsdən hazırlanır. Yəni adi dəsmaldır, sadəcə gipsdən hazırlanır, rəngləyirik və bu yerə gətirib çıxardırıq. Bunlar var, bunlar mənim əl işlərimdir. Bir növ bu da bir terapiyadır. Elə bil ki, insan təzədən həyata qayıdır. Bilirsən, kiməsə lazımsan, kiməsə nəsə öyrədirsən. Bəs bu əl işlərini burada öyrənmişsiniz, yoxsa əvvəldən bilirsiniz? Yox, mən özüm də bilirdim. Bir növbədə biraz xəstəliklə əlaqədar belə hissə qapılmışdım. Gəldim, gördüm, burada bu işləri görürlər. Mən də qoşuldum bu axına. Rehabilitasiya mərkəzinin sakinlərinin müxtəlif sənət sahələrinə yönləndirilməsi peşə əmək qabiliyyəti nəzərə alınaraq həyata keçirilir. Eyni zamanda gələcəkdə bu əl işlərinin satış sərgisinin keçirilməsi də planlaşdırılır. Bu əlilliyi olan şəxslərin həm maddi baxımdan onların vəziyyətinin yaxşılaşmasına xidmət edəcək və onların, məsələn, bizdə müalicə alan bəziləri qaydacağı təqdirdə evə gedəndə bu işi daha da təkmilləşdirmək, bu işi özünə xırda bir əmək fəaliyyəti kimi qurmaq fikrində olduqlarını bildirib. Qeyd edək ki, yanvar ayından fəaliyyətdə olan mərkəzdə indiyədək 220 nəfərə tibbi reabilitasiya yardımı göstərilib. Fidan Məmmədli, Rüyal Muğanoğlu, ARB xəbər. Bakı metropolitenində yenidən qurma tədbirləri davam etdirilir. Cəfər Cabbarlı stansiyasında aparılan işlər çərçivəsində metropoliten tarixində ilk dəfə ağac şballları dəmir beton bloklarla əvəzlənəcək. Cəfər Cabbarlı stansiyasının yerüstü sahəsində təmir bərpa işləri aparılır. İlk əvvəl təmir aparılan yolun təmas xətti sökülüb, reyslər çıxarılıb. Yol yatağının dağıdılmasının daha sürətli aparılması məqsədi ilə maşın və mexanizmlər cəlb edilib. İlk işlərə məhz tunel sahəsində başlanılıb. Stansiya yolunda isə dəmir beton blokların qurulması, platformada yenidən qurma tədbirlərinin tərkib hissəsi olaraq davam etdirilir. Layihə əsasən bu işlər bir neçə işlər mərhələlərdən ibarətdir. İlkin mərhələdə biz damaz reysinin sökülməsi işlərini həyata keçirmişik, çıxarmışıq həmin sahədən. İndi ikinci növbəli işlə də deməli biz maşın və mexanizm vasitələri ilə dəmir betonun və özül betonun dağıdılması işləri aparılır. Üçüncü mərhələdə deməli biz planlaşdırmışıq dəmir beton blokları quraşdırılaraq, armaq arkası toxularaq və betonlanması işləri planlaşdırılır. Deməli dəmir beton blokların üstünlükləri nədən ibarətdir? Daha uzun ömürlüdür. Ağac ballar bildiyimiz kimi deməli ətraf mühitindən asılı olaraq 7-15 il arasında istismar müddəti dəyişdirilir, amma dəmir beton bloklar ondan asılı olmayaraq 50 il istismar müddəti var. Ümumilikdə Cəfər Cabbarlı stansiyasının birinci yolu və tunel hissəsində 630 metrə yaxın sahəyə dəmir beton blok qoyulacaq. Bununla yanaşı yerüstü sahədə də stansiyanın konstruksiyalarının mühafizəsini gücləndirmək və yağıntı sularının stansiyaya sızmasının qarşısını almaq üçün də işlər həyata keçirilir. Bu mərhələdə birinci işlərimiz yerüstü sahədə aparılır. Stansiya üzərində yağıntılardan stansiya konstruksiyasını, mühafizəsini gücləndirmək, onun keyfiyyətini artırmaq məqsədi ilə xüsusi izolyasiya qatı qoyulacaq. İkinci vacib məsələlərdən biri drenaj sistemi qurulacaq və bundan sonra yerin estetik görkəminə uyğun olaraq döşəmələrdə daş materiallardan istifadə olunmaqla ərazi tamamilə yeni görkəmə qovuşacaq. Ümumən təmir, bərpa və yenidən qurma prosesi piyadaların, o cümlədən metropoliten sərnişinlərinin hərəkət təhlükəsizliyi tam təmin edilməklə təşkil olunub. Görülən işlərin miqyası böyük olduğundan, burada görüləcək işlərin yekunlaşacağı tarix hələ ki bəlli deyil. Buraxılışımızı burada yekunlaşdırırıq. Sabah eyni saatda yenidən görüşmək ümidilə. Salamat qalın.